Orxan Əkbərov uşaqlıqdan vətənpərvər böyümüşdü. Qarabağı azad görməyi arzuluyurdu. Düşmənə nifrəti onu hərb sahəsinə bağlayıb. 20 ilə yaxın uğurlu xidmət yolu keçən polkovnik leytenant Orxan Əkbərov en saylı kəşfiyyat hərbi hissəsinin komandiri vəzifəsinə dək yüksəlib. Onun çoxdandır gözlədiyi an isə artıq yetişmişdi. Əks hücum əməliyyatı başlayanda müharibəyə qatılan əzimkar komandir döyüşlərdə böyük şücaət və qəhrəmanlıq göstərir. Mən oğlumla fəxr eləyirəm. Orxan mənim qürurum idi, hər şeyim idi. O vətən yolunda getdi. Orxan həmişə əskərlərinə mərcə edirdi ki, deyirdi ki, kəfənə büşünüb ölmək hər adama nəsib olur, amma üç rəngli bayrağa büşünüb ölmək hər adama nəsib olmur. Şəhidin anım günündə Biləsuvarın Mübariz İbrahimov küçəsindəki evlərinin giriş hissəsində Vətən müharibəsi qəhrəmanı Orxan Əkbərovun abidə kompleksinin də açılışı oldu. Orxan Əkbərovun əziz xatirəsinə ucaldılan kompleksin önünə əklil qoyuldu, gül dəstələri düzüldü, ruhuna dualar oxundu. Onunla birgə xidmət edən və döyüşən əskər və zabitlər də anım mərasimində iştirak etdilər. Cəbhə yarlanda bizlə bərabər komandir, hərbi hissə komandir olmağına baxmayaraq bizlə bərabər qrupun daxilində, kəşfiyyat qruplarının daxilində cəbhənin yarmasında şəxsən oldu iştirak edilir. Biz sol tərəfdən düşmənin sevimi əməliyyat edəndə mühasirəyə düşdük. Şəhid olduğu yerdən də gördük ki, komandir düşməni öz üzərinə çəkmək üçün 6 nəfərlə birlikdə bizə sol tərəfə göndərmişdi. Özü sağ tərəfə düşmənin nəzərini özünə cəlb edərək qəhrəmanlıqla şəhid oldu. İstənət belə inəyir. Saat 7 işləmişdən saat 10-a kimi düşmənin 3 dənə postunun, 1 dənə bölüyün, 1 dənə minbatın kənd poradizə kimi getdi çatdıq. 1 nəfərin bunu da qanıqlaşdı. Şəxsiyyətlə həmşə qoruyurdu, həmşə bizim yanımızda idi. Amma halbuki arxada qalıb rabitə ilə idarə edə bilərdi. Vətən müharibəsi qəhrəmanı Orxanın kiçik qardaşı mayor Ənvər Əkbərov da cəbhənin ən qaynar nöqtələrində xidmətdə olub. İndi bu vətənpərvər ailədə Orxanın iki əmanəti böyüyür, Sevil və Çingiz. Onlar da tarix yazan qəhrəman ataları ilə qürur duyurlar. Aylardır yanağım, üstə şeyh düzür. Ata ayrılığı, ata həsrəti adını yaşatmaq oldu həyatda, ay ata qızının acı niyyəti. Müzəffər ordumuzun əldə etdiyi tarixi qələbəni bugün böyük qürurla qeyd edirik. Bu böyük zəfərin qazanılması üçün Orxan Əkbərov kimi minlərlə qəhrəman vətən övladları öz canlarını fəda etdilər. 30 ilə yaxın bir müddətdə düşmən işğalı altında olan torpaqlarımız azad olundu. Şəhidlərimiz isə xalqımızın qəlbində sonsuza dək yaşayacaq. Ruhun şad olsun, cənab komandir. Torpaqlarımız azaddır. Orxan Qasımlı, Aliyə Məmmədova, Astava Xəbər.